Aziz izleyicilerimiz, yeni bir günde hamınızı hoş gördük. Bugün size tamirsiz iki otağlı bir mənzili təqdim edəcək. Mənzil Yeni Yasamalda Ləziz House'un yanında, Əsəd Əhmədov küçəsində, Osmanlı Hamamın yaxınlığında, yeni tikili binada 7-ci mərtəbədə yerləşir. 110 kvadrat ümumi sahəyə malikdir. Mənzil iki otaqdır. Və 3 otağa da birinci işıq kimi düzeltmek mümkündür. Yəni bütün otaqlarına 3 otaq kimi düzeltirsiniz və bütün otaqlarına pəncərə düşə bilər. Mən mənzili sizlere təqdim edəcəm. Videonun sonunda qiymət və ətraflı məlumat haqqında danışacağım. Videonun təqdimatına keçməzdən öncə kanalımıza abunə olaraq bizə dəstək olmağı unutmayın. Bura mənzilin qonaq otağıdır. Belə bir geniş ölçüyə malik. Qonaq otağımız var. Çox geniş ölçüyə malikdir. Belə bir geniş ölçüyə malik bir qonaq otağımız var. 26-27 kvadrat təqribi ölçüyə malikdir. Qonaq otağımız. Buradan çıxırıq. Bura mənzilin giriş hissəsidir, giriş qapısıdır. Girişdən biri daxil olduq. Solda sanitar qovşağı yerləşir və belə bir koridor hissəmiz açılır. Burada mənzilin mətbəxi yerləşir. Mətbəxdən eyvanımıza çıxışımız var. Mənzil cənub istiqamətinə baxır, qarşısını heç bir maniyədə kəsmir. Burada bizim şaxtamız yerləşir. Burada isə mənzilin yataq otağı yerləşir. Gün düşən mənzildir, qeyd etdiyim kimi. 14 mərtəbəli binanın 7-ci mərtəbəsində yerləşir. 2 otaqlı bir mənzildir. Burada isə mənzilin qardırob və çamaşır otağı yerləşir. Çamaşırxana otağı yerləşir. Çox geniş ölçüyə malikdir və burada da bir aynamız, pəncərəmiz var. Gələcəkdə buranı genişləndirərək burada mətbəx yaradıb və yaxud da ki, bir geniş ölçüyə malik uşaq otağı yaratmaq mümkündür. Yəni, 3 otağa birinci işıqla düzeltmək mümkündür. Mənzil haqqında bir də ümumi məlumat verim sizə. Mənzil Yasamal rayonu, Yeni Yasamal qəsəbəsi, Əsəd Əhmədov küçəsində, Ləziz House restoranının yanında, 14 mərtəbəli yeni tikili binanın 7-ci mərtəbəsində yerləşir, 2 otaqdır. 110 kvadrat ümumi sahəyə malikdir. Binanın çox geniş ölçüyə malik həyəti, 2 sürətli və səssiz lifti, 2 mərtəbəli yeraltı dayanacaq var. Mənzilin qiyməti 96 min manatdır. Real alıcıya sabit tarifindən danışıqlar əsasında endirim olunacaq. Bu binada bu mənzilin təmirisi, yəni 130 min manat ətrafında satışa çıxır və satılır. Bu ya digər satışda olan mənzillərdən xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olub videolarımızı bəyənə bilərsiniz.